Rusiya prezidenti Vladimir Putin Avrasiya İqtisadi Birliyinin Yüksək İqtisadi Şurasında iştirak etmək üçün artıq Ermənistanda İrəvanda səfərdədir. Həm Rusiya mətbuatı, həm rusiyalı ekspertlər bu səfəri iki tərəfli münasibətlər baxımından, Rusiya-Ermənistan əlaqələrin inkişafı baxımından effektiv saymırlar. Çünki hətta səfər öncəsi Rusiya mətbuatında məlumat yayılmışdı ki, Rusiya prezidentinin Ermənistana səfəri çərçivəsində Ermənistanın baş naziri Nikol Paşinyan və Rusiya prezidenti Vladimir Putin arasında iki tərəfli görüş belə keçirilməyəcək. Və bu görüşü bizə rusiyalı ekspert, siyasi araşdırmalar institutunun rəhbəri Sergey Markov şərh edib və şərhində Sergey Markov Rusiya və Ermənistan münasibətlərinin soyuqluğunu 3 müddəada göstərib. İndi isə buyurun həmin şərhə baxa bilərsiniz. Здесь фактически получается, что у Владимира Путина будет участие. Bu səfərdə faktik olaraq Vladimir Putin Avrasiya İqtisadi Birliyinin Yüksək İqtisadi Şurasında iştirak edəcək. Baxmayaraq ki, fiziki olaraq Putin Ermənistanda olacaq. Amma bu, onun İrəvana siyasi səfəri sayılmır. Mənə elə gəlir ki, Moskva hazırda doğru istiqamətdə inkişaf etməyən Ermənistan və Rusiya əlaqələrini araşdırır. Burada bir neçə məqam var. Ən vacib məsələlərdən biri budur ki, Moskva tələb edir ki, keçmiş prezident Robert Koçaryanın təqib edilməsi dayandırılsın. Həmçinin Serj Sarkisyanın. Vladimir Putin deyir ki, söhbət siyasi məsələlərdən gedirsə, əvvəlcə siz gərək şərq ehtirasınızı, qisasınızı bir kənara qoyasınız. Əgər Ermənistanın normal dövlətçiliyinin davamını istəyirsinizsə, onda gərək dövlətçilik rəmzlərinə hörmət edəsiniz. Hansı ki, keçmiş prezident də bunlardan biridir. Bunların heç birini Paşinyan eşitmək istəmir. Sadəcə özünün inadkarlığı ilə Robert Koçaryanı şəxsi zəmində təqib edir. Hətta özü başa düşmür, saxtakarlaşdırır. Sanki yol polisinin sürücüyə ilişdiyi kimi Paşinyan da Koçaryana ilişib. Azərbaycanı başa düşmək olar. Belə ki, Azərbaycanın Koçaryana və Sarkisyanın Qarabağ müharibəsində iştiraklarına görə böyük ittihamları var. Çünki onların dinc əhaliyə qarşı repressiyalarda iştirak olub. İkinci məqam isə odur ki, Nikol Paşinyan hökumətində böyük sayda Avropa və Amerika agentləri var. Onlar bütün vaxtı Rusiyaya qarşı böhtanlar fikirləşir. Bunların əksər hissəsi kiçik böhtanlardır. Hansı ki, hətta Rusiya kütləvi informasiya vasitələrində işıqlandırılmır. Çünki erməni lobbisi Nikol Paşinyanın neqativ hərəkətlərinin Rusiya kütləvi informasiya vasitələrində işıqlandırılmasının qarşısını alır. Buna baxmayaraq Rusiya hökuməti bu hərəkətləri bilir. Üçüncü səbəb isə bununla bağlıdır ki, Nikol Paşinyan özündə siyasi iradə tapa bilmir ki, Dağlıq Qarabağ məsələsində irəliyə doğru addımlasın. Rusiya artıq çoxdan Kazan formatında təşəbbüskar kimi çıxış edib. Mahiyyət ondan ibarətdir ki, Ermənistan Dağlıq Qarabağ ətrafında olan rayonları Azərbaycana qaytarmalıdır. Əvəzində isə Ermənistanın blokadası aradan qalxmalı, sülhməramlı qüvvələrin yerləşdirilməsi həyata keçirilməli və Qarabağın statusu ilə bağlı danışıqlar başlamalıdır. Bu yolla getmək üçün bütün şanslar var. Moskva tərəflərin başlamasını, qərar verməsini və imzalamasını tələb edir. O, qorxduğunu izah edir. Qorxur ki, Livandan və ya Suriyadan radikallar gəlib onu güllələyər və ya partlayışlar törədərlər. Nikol Paşinyan iqtisadi inkişafdan sadəcə danışır, amma heç nə etmir. Ermənistanda iqtisadi inkişafa nail olmaq üçün Dağlıq Qarabağ məsələsi həll olunmalı və iqtisadi blokada götürülməlidir. Şərhdən də göründüyü kimi rusiyalı ekspert Ermənistan və Rusiya münasibətlərini yetərincə soyuq sayır və bu istiqamətdə rəsmi Moskvanın Ermənistana iradlarını bildirir və açıq şəkildə göstərir və ekspert Rusiya prezidenti Vladimir Putinin Ermənistana səfərini sadəcə Avrasiya İqtisadi Birliyinin Yüksək İqtisadi Şurasında iştirakı kimi qiymətləndirir. Realda qalın.